Bir daha salam, sabahınız xeyir olsun. İTV Xəbərin 9 buraxılışı ilə efirdə Murad İbrahimoğludur. Bugün Azərbaycanda Dövlət Bayrağı günüdür. Prezident İlham Əliyevin 17 noyabr 2009-cu il tarixli sərəncamına əsasən, hər il noyabrın 9-u ölkədə Dövlət Bayrağı günü kimi qeyd olunur. Dövlət bayrağımız 1918-ci il noyabrın 9-unda Xalq Cumhuriyyəti Hökumətinin iclasında qəbul edilib. 1920-ci ilin aprel ayına qədər dövlət statusuna malik olub. 1991-ci il fevralın 5-də Ali Sovet Azərbaycan Respublikasının dövlət bayrağı haqqında qanun qəbul edərək onu dövlət bayrağı elan edib. 1991-ci il oktyabrın 18-də Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktı ilə Azərbaycan Respublikası Azərbaycan Xalq Cumhuriyyətinin varisi kimi onun dövlət rəmzlərini, o cümlədən dövlət bayrağını bərpa edib. Prezident İlham Əliyev 9 noyabr Dövlət Bayrağı günü münasibəti ilə paylaşım edib. Dövlət başçısı Şuşa dağlarının və üç rəngli dövlət bayrağımızın görüntüsünü əks etdirən fotonu Twitter səhifəsində paylaşıb. Davam edirik. Xarici İşlər Naziri Ceyhun Bayramovla Rusiyalı həmkarı Sergey Lavrov arasında telefon danışığı baş tutub. Nazirlər 10 noyabr 2020-ci ildə imzalanmış üçtərəfli bəyanatın bir ilinin tamam olması əstanasında birgə bəyanatın iclası ilə bağlı məsələləri müzakirə ediblər. Tərəflər həmçinin ikitərəfli əməkdaşlıq gündəliyi ilə bağlı fikir mübadiləsi aparıblar. Hərbi Qənimətlər Parkı ordumuzun 44 günlük vətən müharibəsindəki qüdrətinin, gücünün göstəricisidir. Qələbənin birinci ilində parkı zəfər qəhrəmanları da ziyarət ediblər. Əllərində üç rəngli şanlı Azərbaycan bayrağı, dillərində isə yalnız bir şuar. Ən böyük əskər bizim əskər. Zəfər günü vətəndaşlar hərbi qənimətlər parkına bu coşqu ilə daxil olurdular. Azərbaycan ordusunun gücünü 44 günlük vətən mübarizəsində əskərlərin şücayətini özündə əks etdirən hərbi qənimətlər parkına gələnlərin bugün ardarası kəsilmir. Kimi döyüş yoldaşı, kimi ailəsi, kimisi də övladı ilə üz tutub bura. Təbii ki, məqsəd bəllidir. Zəfəri birlikdə qeyd etmək. Ziyarətçilər arasında bu zəfəri bizə yaşadan qəhrəmanlarımız da var. Qənimət götürülən düşmən texnikalarına baxıb, həm o günləri bir daha xatırlayır, həm də qürur hissi keçirirlər. Gəlmişəm, baxım, hansı tanklara gətirmişik, nəyə gətirmişik, onlara baxım. 6 dənə aldığımız, götürdüyümüz maşınlar var, onlara baxırıq. Düşmənin acizliyidir bu, düşmənin sındırılmasıdır bu. Texnikasının çoxsu işlək texnikadır, atıb qaçıb var. Xudayar da yad edildi. Müharibə iştirakçısı tərəfindən özünə məxsus şəkildə. Xəyalımda, 44 günlük vətən müharibəsinin qəhrəman döyüşçüsü Yusif Nuriyevi cuşa gətirən həm qələbə sevinci, həm də Çin-Çinə savaşdığı döyüş yoldaşı ilə üz-üzə gəlməsi idi. Öpüşdü, görüşdü Şuşalı, bir-birimizi. Hacı vardı, kəşfiyyatdan sağ olsun. Onu da gördüm, onlara da bir salam hökm elədim. Texnikalara baxır, şəkil çəkdirir, onları bir-bir incəliyirdilər. Bir sözlə, böyükdən kiçiyə hamı qələbənin necə deyərlər dadını çıxarırdı. Burada ən çox ermənilərin tankları və silah-sursatları xoşuma gəldi. Burada döyüşdə iştirak etmiş əskərləri də gördün də yəqin ki? Bəli. Təbrik elədin onları? Bəli. Onlar öz xatirələrini orada keçdiyi zəfər yolundan söhbət etdilər. Çox qürur vericidir həqiqətən. Çox sevinir ki, belə bizim mübariz oğullarımız, qızlarımız var. Elə biz də çəkiliş əsnasında fürsətə əldən verməyib, qələbəni bizə yaşadan qəhrəmanlarımızla həm söhbət olduq. Üstəlik bir xatirə fotosu da çəkdirdik. Zəfər günündən yadigar qalsın deyə. Ülviyə Kamran Bədəl Bədəlov, İTV Xəbər. Milli Məclisin təşkilatçılığı ilə Bakıda ağac əkmə aksiyası keçirilib. Zəfər günü münasibəti ilə keçirilən aksiyada Milli Məclisin sədri Sahibə Qafarova, deputatlar və parlament aparatının əməkdaşları iştirak ediblər. Və sonda, Zəfər günü münasibəti ilə Böyük Qələbə Uşaqların Gözü ilə adlı rəsim sərgisi keçirilib. Sərgidə 8-13 yaşlı uşaqların mövzu ilə bağlı rəsimləri nümayiş olunub. Məqsəd uşaqlara vətənpərvərlik ruhunun və Zəfər gününün önəmini aşılanmasıdır. Ardınca Bakı Kamera Orkestri uşaq və böyüklərdən ibarət xor bayrama rəng qatıb. Həmçinin Zəfər gününə aid xüsusi fontan şosu da hazırlanıb.
Belə, bu saatda bu qədər, növbəti buraxılışımız saat 12-də olacaq. Sağ olun, salamat qalın.